Sentyabrın 13-də Qarabağ Mitin Komitəsinin üzvləri, əksər müxalif partiya sədrlərinin, Qarabağ qazilərinin, keçmiş batalyon komandirlərinin iştirakı ilə tədbir keçirilib. Tədbir zamanı Qarabağın azad olunması üçün sentyabrın 29-u miting təşkil edilib. Mitingin məqsədi beynəlxalq aləmə doğma torpaqlarımızı unutmadığımızı göstərmək, o torpaqların bir qarışını da olsun güzəştə getməmək və bu məsələdə xalqın ölkə başçısının yanında olduğunu satdırmaqdır. Daha ətraflı Qarabağ Mitin Komitəsinin üzvü Qarabağ qazisi Cəbrayıl rayonundan olan məcburi köçkün Vaqif Əliyev Kanal 13-ə danışıb. Təxminən ay yarım bundan qabaq Qarabağ Mitin Komitəsi təşkil olunub. Komitənin əsas məqsədi mövcud durumu, ümumiyyətlə dünya düzəmini nəzərə alaraq, Qarabağın bizdən deməli, uzun müddət belə deyək, bunları yenidən gündəmə gətirmək məqsədi ilə Qarabağ Mitin Komitəsi təşkil olundu və Mitin Komitəsinə Azərbaycanın siyasi müxalifəti, eyni zamanda QT, gənclər təşkilatları, ayrı-ayrı Qarabağda döyüşmüş azlı sanlı döyüşçülər, batalyon komandirləri, gənclər təşkilatı qoşuldu və yeganə məqsəd də bu olub ki, xalqı bu suskunluqdan, eyni zamanda dünya ictimaiyyətinə də biz Qarabağ haqqında gücümüzü ortaya qoyaq və dünyaya sübut edək ki, Azərbaycan xalqı bir addım da olsun öz torpaqlarından geri çəkilmə fikri yoxdur və bu ardıcıl, bu mübarizə davam edəcək. Dünən bildiyiniz kimi Qarabağ Komitəsi yenidən toplantı keçirdi və ayın 29-una, sentyabr ayın 29-una miting təyin elədi. Bəli. Deməli, Qazaq Azadlıq Təşkilatının deməli ofisində deməli brifinq keçirildi və deməli tədbirdən sonra da jurnalistlər üçün mətbuat konfransı keçirildi və məqsəd və məram orada izah olundu ki, məqsəd nədir? Yəni Qarabağ Komitəsinin məqsədi nədir və konkret sentyabr ayının 29-una meydana çıxmaqda, miting eləməkdə məqsədimiz nədir? Mitingin meydanı var. Bəli. Deməli miting sentyabr ayının 29-unda saat 15-dən 17-yə qədər Məsul stadionunda. Və bu məqsədlə də Bakı Şəhər İcra Hakimiyyətinə komitənin üzvləri tərəfindən müraciət olunub. Artıq müraciət dünən Bakı Şəhər İcra Hakimiyyətinə təqdim olunub. Mitingin əsas şüarları Qarabağı unutmuruq, ya Qarabağ ya ölüm. Qarabağa qayıtmaq istəyirik. Bax, təxminən deməli sırf Qarabağ mövzusunda. Yəni başqa orada əlavə bir şüar alıb. Ancaq Qarabağ. Başqa bir tələb yoxdur. Bildiyiniz kimi dünən də ATƏT-in nümayəndələrini ölkə başçısı cənab İlham Əliyev də qəbul etdi prezident və kəskin ittihamları irəli sürdü. Və bu gün də yəqin ki Azərbaycan ictimaiyyəti, dünya ictimaiyyəti də Paşinyanın son dövrlər verdiyi deməli bəli Putinlə görüşüyü, ondan sonra deyək ki Dağlıq Qarabağın ətrafında olan rayonların deməli Ermənistana birləşdirilməsi və eyni zamanda deməli son dövrlər Qarabağdan söhbət, Dağlıq Qarabağda yox, ətraf rayonlarda tikinti abadlıq işlərinin görülməsi və oradan deyək ki, ermənilərin həmin yerlərdə məskunlaşdırılması və belə videolar zətdəyək, bu da ictimaiyyətimizi narahat eləməyə başladı. Vaqif Bey, bəs bu cür mitingin etiraz aksiyasının məxsus stadionda keçirilməsi bəşə Azərbaycanla keçirilirdi? Yox, birisi nətərdir. Bəzən görürsən, iradda söylənilir, elə dünən brifinqdə də o tipi suallar da ünvanlandı ki, nəyə görə azadlıq meydanı yox, məsul cəmiyyədir. Bilirsiniz ki, mitingin keçirilməsinin təhlükəsizlik lazımdır. Yəni, eyni zamanda, belə deyək də, son zamanlar o bəhanələrə yol vermək üçün ki, hərəkətin, nə bilim ki, tənzim oldu, cəmaatın istirahətinə mani oldu və bəhanə verməməkdən ötəri biz məsul stadionu nəzərdə tutduq və məsul stadionunda bu miting keçiriləcək. Aksiyalar şirkətlər təşkil edəcək. Deməli, bu dünən də brifinqdə səsləndi ki, bu mütəmadi olunacaq. Mütəmadi olunacaq. İstər mitinqlər vasitəsilə, küçə yürüyüşləri ilə, eyni zamanda da ATƏT-ə daxil olan, Təhlükəsizlik Şurasına daxil olan dövlətlərin səfirlikləri ta o vaxta qədər ki, bəli, Qarabağın qaytarılması prosesində bir əməli tədbir atılmayana qədər. Başqır Allah, bu günlərsi, belə deyək də, ordu var, sıra susatımız var.
Hər şeyimiz var. Bəli. Sadəcə olaraq eyni zamanda cəmiyyəti buna hazırlamaq lazımdır. Milləti buna hazırlamaq Bəli. Lazımdır. Son vəqəti döyüşü hazırlamaq lazımdır. Və bəzən tez-tez təkrir edirik bu ifadəni. Aprel döyüşləri bunu bir daha sübut elədi. Bax, dünən orada Mir Mahmud ağanın bir yaxşı bir sözü oldu. Deməli, dedi ki, fəridlərin, mübarizlərin yolun davam eləyən gənclərimiz var. Amma eyni zamanda da bilirsiniz ki, həmin tədbirdə Qarabağ veteranları, batalyon komandirləri də iştirak edirlər. Bu gün ordunun qabağında biz gedəcəyik. Çünki bu gün belə deyək də, o yük bizim çiynimizdədir. Biz sizin kimi gənclərə o mirası qoyub getmək istəmirik. Nəyə görə, eyni zamanda mən düşünürəm, eyni zamanda tədbir iştirakçılarında, belə deyək, komitən üzvlərində yektir fikri belədir ki, o mitingə hökumət dəstək verməlidir. Amma ünvanlayıblar yaxın müraciət. Bəli, mən çox təəssüf eləyirəm ki, Aydın Mirzəzadənin dünən mən deməli, açıqlamasına qulaq asdım ki, yap özü ayrılıqda lazım olsa belə bir miting keçir. Bəli, nə vaxt lazımdır, nə vaxta qədər biz gözləyəcəyik. Yenə deyirəm, bəzən deyirlər ki, mitingi kim edir? Mitingi hamımız edirik. Bəli, burada hamımız belə deyək, hamımız Qarabağlıyıq. Bax, şəxsən mənim anadan olduğum Cəbrayıl rayonu işğal altındadır. Mən də Qarabağlıyıq. Bəli, təxli yoxdur, hamımız Qarabağlıyıq. Bəzən bizi bölgələrə bölmək istəyirlər. Çünki Qarabağda Azərbaycanın bütün bölgələrindən, eyni zamanda Azərbaycanda yaşayan bütün etnik qrupların övladları şəhid olur. Şəxsən mənlə bir yerdə olanlar nədir? Onların hamısı Ləzgisi də, Tatı da, ondan sonra deyək ki, Talışı da hamısı bizim qardaşlarımızdır. Ona görə biz heç kəsə fərq qoymadan, bu hamımızın mitingidir. Xalq, ümumxalq miting. Biz dünyaya o gözü kar, gözü kör olanlara da demək istəyirik ki, bəssin, 25 ildir bu millətin belə deyək ki, səbri ilə az oynadır. Yetər, biz torpağımıza qayıtmaq istəyirik. Ya biz təsəvvürüzə gətirdim, mən belə düşünürəm ki, əgər biz ora, istənilən halda ora biz çıxacaq, yəni 5.000, 10.000, 3.000, amma mən istəyərəm ki, o miting izdihamlı olsun. Səhər belə deyək ki, səhər dünya ictimaiyyətdə görsün ki, biz torpağımızı unutmuruq. Biz torpağımızın ötəni canımızı qurban verməyə hazır olan millətik. Və dünya da görsün ki, sabah ölkə başçısı da həmin dövlətlərlə, başçıları ilə söhbət edən desin ki, bax buyurun, xalq məndən öz torpağın azad olmasını tələb eləyir. 100 minlərlə insan bu qədər dözdüyü bəsdir. Ya Ermənistana təsir eləyin, sanksiyalar, hansı yollarla olsun, ya torpaqları azad eləsin, ya da Azərbaycan xalqı mənə verdiyi konstitusiyon hüquqdan istifadə edib, mən xalqımı döyüşə səsləyirəm. Bəli, Cənab İlham Əliyev də görsün ki, onun arxasına böyük bir millət dayanır, xalq dayanır, Azərbaycan xalqı dayanır. Bu xalq o torpağı azad eləməyə qadirdir. Bunun üçün də biz ən əsas diqqəti ölkədə müharibə əhval rüyəsinin yaradılmasına. Bax, indi sizinlə bir məkandayıq, Bakı şəhərində elə bir yönə yerə, hər gerək gəzək küçə və küçə, kənd bə kənd gəzək, görək Bakının, Azərbaycanı xatırladan bir dənə müharibə, deyək ki, bu həvəsini rast gəlirik. Bax, veya parkın girəcəyində gördüyünüz reklam şişləri. Yüzlərlə insan, cavan, burada istirahat edirlər. Olmazdı ki, orada elə bir iki dəqiqəlik, bir dəqiqəlikdə o şəhidlərimizin, ermənilərin elədiyi vəhşiliklər orada öz əksini tapsın və yaxud da ki, Mübariz İbrahimov kimi, Faik kimi, Şikar kimi, Alaverdi Baharov kimi, onların heç olmasa xatırlasın və yazsın ki, Qarabağ unutma. Və yaxud da ölkə hər il deyirlər ki, bu qədər turist gəlir. Aeroportdan ağzı bəri gələndə, heç olmasa müəyyən reklam şişləri gələndə görsün ki, Azərbaycan doğrudan da işğal vəziyyətdədir. Və ölkə televiziyasında. Mən elə buradan deyirəm, torikləri ora çıxardıb millətə, bəli, ölkənin prezidentini olmuş bir şəxsi təqdil elətdirənlər, gün axşamadan çalıb oynatdıranlar, mətanətləri, röyyaları çıxardıb, o üçün həftədə bir dəfə də o millətin o belə deyək də, vətənpərvərliyi istəyinə oynayır. Baxın, türklər Mübariz İbrahimov haqqında nələr çəkməyiblər. Amma biz bir dənə şey, bax buna çalışmaq lazımdır. Məktəblərimizdə, hər yerdə bu təbliğ olunmalıdır. Dünən bir fikdə səslənən bir fikir. Hamımız Qarabağlıyıq. Hamımız Qarabağlıyıq. O torpağın azadı. Mənim 64 yaşım. Bir ayağım buradadır, bir ayağım buradadır. Yəni, Qarabağda ölçülərdə mənim də kifayət qədər yaxşı tanıyım. Bizim heç bir siyasi tələbimiz yoxdur. Və heç kəsə düşünməsin ki, o mitingdə nə isə şüarlar olacaq.
Qarabağın tələbindən savayı orada bir dənə də şuar səslənməyəcək. Biz dünyaya sübut eləyəcəyik ki, biz bu torpaqlardan 1 santimetrdə, 1 millimetrdə güzəştə gedən deyirik. Torpağımızı azad eləyəcəyik, ən birinci sözü də burada ordumuz deyəcək, Azərbaycan ordusu deyəcək. Və o ordunun arxasında da millət dayanacaq, Azərbaycan xalqı dayanacaq və mən ümid eləyirəm ki, 29 sentyabr mitinginə də hamımız qoşulacaq. Cavanlı, böyüklü, kiçili, analı, bacılı. Sizə neçə nəfər iştirakçı gözləyirsiniz? Bəli. Yəni kütləvi olacaq, çox olacaq. Mən hal-hazırda mən əlaqə saxladığım, ondan sonra ən əsaslı bizim Qarabağ döyüşçüləri. Bəli, hamısı bir nəfər kimi və mitingin kütləvi alınması üçün deməli, dünən bilin kütləsə, Facebook səhifələrindən, ondan sonra sosial şəbəkənin imkan verdiyi hər şeydən qaçqınları, məcburi köçkünlərin içində olmaq, ondan sonra əhali arasında təbliğat apar, bəli. Yəni buna təbliğat işləri gedir. Bəli, bəli, təbliğat sözdəki dünəndən etibarən Qarabağ Mitin Komitəsi artıq fövqəladə iş rejiminə keçib. Yəni hər gün iclaslar olacaq, məlumatlar yayılacaq. Və biz bu mitingin keçirilməsi əhəmiyyətli olacaqmı? Yəni müsbət, çox müsbət əhəmiyyət olacaq. Bu xalqın özünə inamın bir daha qaytaracaq. Bir daha qaytaracaq. Mən yenə də misal çəkməyə fikrim yoxdur. Mən belə deyək də, Ermənistandakı son mitikləri gördünüz də. Bəli, bəli. Yəqin, biz onlardan əsir millətik. Biz öz gücümüzü bir daha təkrir eləmək, bəzən görürsün, mənə də bir, bəzi jurnalist zatlar bir gün zəng gəlib soruşurlar ki, hökumət, biz hökumət nədir, biz hökumət belə deyirik də, dəvət edirik ki, torpağa azad edir. Sən torpağa azad edirsən, bir gün sənin yanındayır. Bunu elə biləm ki, siyasi partilərdə bəyanat veriblər ki, əgər belə bir müharibə çağırışı olsa, nə bilim, nə olsa, istənilən partiyə siyasi qurum bütün siyasi fəaliyyətini donduracaq, bütün diqqət Qarabağa yönləcək, bütün diqqət. Və yeganə məqsəd, bu mitingin çağırılmanın yeganə məqsədi bundan ibarətdir ki, biz dünyaya çağırış eləyək ki, bəsdir, 25 ildir dözdüyümüz bəsdir. Qarabağda axsaqqalımız, ağbirçəyimiz qalmıyor. Cavanlarımız Qarabağı unutmaqdadır. Biz o torpaqdan vazgeçən deyilik. Artıq siyasi danışıqlara son qoyduk. Bəli, bəli. Bəli, orada da təlif oldu ki, dünən elə prezident özü də vurğuladı ki, artıq Azərbaycan xalqı ATƏT-ə, MATƏT-ə inanmır. Burada bir şey deyim də, Qarabağın haçarı nə Moskvadadır, nə Amerikadadır, nə Parisdədir, Qarabağın haçarı Bakıdadır. O haçar Azərbaycan xalqının əlindədir. O haçarı biz salmalıyıq ona. O qapını açıb biz girəcəyik içəri. İndi mən bir şey də deyim, bəzən bizi çox xahiş edirəm, bunu da verin. Bəzən deyirlər, Rusiya amilini qabardırlar. Mən həmin adamlara sual eləyirəm. Rusiya hansı haqla müdaxilə eləyəcək bu azadlığa, bu, ta ki müharibə də olsa. Bizim Rusiya ilə heç bir problemimiz yoxdur. Və baxın, Zəngilandan tutmuş, bizim sərhədlərimiz Ermənistanla gəlir, Qazaxa tozaq, Gədəbəyə gedir. Ermənin nə qədər qüvvəsi olmalıdır ki, Cəbrailin, Qubadlının, Zəngilanın hərəsində, hər kəndində elə bir dənə texnika saxlasa, bir 30 əskər saxlasa, bu ermənin imkanı xaricindədir. İkinci, ermənilər Rusiya o vaxt müdaxilə eləyə bilər ki, biz müharibəni Ermənistan arasında apara bilək. Biz antiterror əməliyyatı aparacaq, Qarabağın daxilində. Biz əgər Ermənistan arasına müharibəni keçirdi. Bəli, onda Rusiyanın haqqı çatacaq ki, müdaxilə eləsin. Bizim heç kəsin torpağında gözümüz yoxdur. Nə Yerevanı vurmaq fikrimiz var, nə bizim torpağımız Qarabağdır. Biz Qarabağın azadlığı uğrunda ölümə belə gedirmək hazırıq. Bir daha təkrir eləm, yenə də hamının. Heç bir məqsəd yoxdur Qarabağ Mitin Komitəsinin yeganə məqsəd xalqımızı fəallaşdırmaq, dünya ictimaiyyətinə mesaj vermək, hökumətə də demək ki, buyur, elan elə, biz millət olaraq, xalq olaraq bu işin arxasında durmağa hazırız.